Salam News İnformasiya Agentliyi və İnterazın rəhbəri Mətləb Bağırovun cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə prosesində şahidlər dindirilib. İnterazın mühasibi Süreyya Məmmədova ifadəsində bildirib ki, işçilərə əmək haqqı verilmə prosesində yaxından iştirak etməyib. Sonra hakim tərəfindən mühasibin ibtidai istintaqə verdiyi ifadəsi elan olunub. İşlədiyim müddətdə kanala kənardan bildirilməyən mənbədən 171 min və 219 min manat pul daxil olub. Salam News İnformasiya Agentliyi və İnterazın IT mütəxəssisi vəzifəsində çalışan Mircalan Məmmədov ifadəsində deyib ki, maaş çatan zaman ofisdə elə söhbətlər gedirdi ki, pullar xarici ölkədən gəlir. Qeyd edək ki, Mətləb Bağırov 2023-cü ilin yanvar ayında həbs olunub.